Size Aile TV Player'i təqdim edirik. Artıq Aile TV'nin yeni IPTV xidmətiyle sevimli TV kanalları dünyanın hər yerindən izləmə imkanınız var. Həm də kabelsiz və antensiz. Bunun üçün cəmi 4 mərhələ yetər. 1. Aile TV Player'i əldə edin. HDMI və yaxud AV kabel vasitəsilə TV monitorunuza qoşun. 2. Aile TV Player'i adaptor vasitəsilə enerji blokuna qoşun. 3. Wi-Fi və yaxud LAN kabel vasitəsilə internet bağlantısı yaradın. Xidmətə qoşulmaq üçün Aile TV Player və 2 megabit saniyədən yüksək internet bağlantı kifayətdir. Və nəhayət 4. Qoşulmadan sonra Aile TV Player avtomatik olaraq ən son proqram təminatını yükləyərək yenilənəcək. Açılan Aile TV avtorizasiya panelində ailə kartınızdakı login və şifrənizi daxil edin. Və rəngarəng Ailə TV aləminə xoş gəlmisiniz. 200-ə dək populyar telekanalı izləyin. Sevdiyiniz proqramı və ya futbol maçını vaxtında izləyə bilməmisiniz? Bu artıq problem deyil. Ailə TV şəbəkəsində yayımlanan TV kanalların arxivləşdirilməsi funksiyasının köməyi ilə 7 gün ərzində baxa bilmədiyinizə rahatça geri götürüb təkrar baxa bilərsiniz. Ailə sinemaya daxil olun və istədiyiniz filmi izləmək ləzzətini yaşayın. Ailə TV Player-ə əlavə resurslar, flash və SD kart qoşun, musiqi, video və hətta şəkillərinizi belə izləmək imkanına sahib olun. Ailə TV Player-in internet brauzeri vasitəsilə uçsuz-bucaqsız internet aləminə səyahət edin. YouTube videolarını öz televizorunuzda izləyin. Sosial şəbəkələrdə daim aktiv olun. Skype-la öz yaxınlarınız və dostlarınızla görüntülü ünsiyyət saxlayın. Bundan əlavə, Ailə TV Player-inizdən tam funksional Android sistemli qurğu kimi istifadə edin. Əlavə tətbiqlər yükləyərək imkanlarınızı daha da genişləndirin. Ailə TV Player sizin əvəz olunmaz dostunuza çevriləcəkdir. Ailə TV-nin yeni IPTV xidməti ilə əhatə dairəsi anlayışına son.